təhrikəşə ifa eləyirlərsə, ortada çıxmırlar. Musiqiçilər də hədə kəsildi. Əla. Qız əllərini duz yemədi? Yedi. Yedi mi? Yedi. Yetərsə? Sağ olun, Allah həmişə toya gələsiniz. Amin. Qohum mu, qonşu mu? Qonşu yox. Qonşu yox. Mehriban qonşu yox. De görüm, ay günüm, belə ağır işləri qohumlara tapşırdı yoxsa qonşulara? Qonşulara. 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 Niyə? Deyər qohumlar yaratmayacaq? Qonşular çox istəyir. Mehribandır. Hamı ilə mehribandır. Allah balasını bəxtə verələsin, xoşbəxt eləsin. Bizim də subayımız üçün olsun. Amin. Çox şükür ki, sağ-salamat balası gəldi odun yalı onun içində. Çox şükür. Şükür. Balaca qardaşım var, gəl bura. Bir də bu bacılar niyə çox istəyir qardaşı? Qardaşlar da çox istəyir, günəl. Acca. Acca çox istəyir. Xoş gəlmişsiniz. Bu da qardaşımdır, balaca qardaşı. Əmidi. Xoş gəlmişsiniz, çox nübarəkdir. Həmişə belə bizim kəndimizə xeyrə, işə gələsiniz. Şərə gəlməyə, ya dili çaşdı. Xeyrə, xeyrə işə. Əzə belə, Allah köməyiniz olsun ki, gəlib elə bizim belə bir qəhrəmanlarımızı işıqlandırıb cəmaata tanıdır. İki dənə də oğul məndə var. Elə bir qəhrəman. Veteran. İkinci Qarabağ müharibəsinin iştirakçıları. İki medallı. İkisi də. Allah canlarını sağ eləsin. İnşallah ki, gələr, görüşərik, çəkərik, təbriklərini alarıq. Gözünüz aydın olsun. Onda denən igidlər atasıdırlar. Bizim nəsil hamısı, hələ bir qardaşımızın da bir oğlu bizim. O da qəhrəmandır. Bax, bir əmi sən, indi bir əmi kimi xeyr duanı verir, bir qardaşına qəşə göz aydınlıq. Qardaşıma xeyr dua verirəm. Allah xoşbəxt eləsin balasın. Sağ olun, sağ olun. Gəl bura. Çox nübarədir. Yarayanlardan, qarayanlardan olsun. Həmişə belə qardaşımın qapısında xeyir iş olsun. Amin, bahəm inşallah. Allah köməyin olsun. Yürək açıqlığı ilə gələk. Xoş gəlmiş. Allah sizə razı olsun ki, yenə gəlib çəkmişiz. Mənim bu yeznəm. Bu deyə kəndimizin ən layiqli oğlanlarından biridir. Allah haqqı. Həmişə belə xeyirdə başda olur. Allah onun canını sağ eləsin. Öbürsü yeznəmiz də var. O da axsaqqalımızdır. Hamısı bizim başımızın tacıdır. Deyirəm, onların özünü çox istəyirsiniz, yoxsa bacıların xətrinə çox istəyirsiniz o yeznələri? Yox, onları bacımıza görə istəmişik da. Sözün düzü. Çox istəyirik yeznələrimiz, qardaşlarımız. Ürəyə dağa dönürmü belə bax? O qədər, elə, elə, elə. Dağdan da böyük olur Günel xanım. Sağ olun. Allah var eləsin sizə. O qədər söyündüm ki, sizi həmişə televizorda görürəm. Belə görməyimdə çox. Çox, Allah kömək olun. Sağ ol, bax, iki oğlun müharibə iştirakçısı olubdur. Bir daha deyirəm ki, gözün aydın olsun. Bundan sonra onların xoş günlərinin hər zaman şahidi olasınız. Həm siz, həm də mənim, bax belə, Rəşad qardaşımın atası, adı yadımdan çıxır. Qocalmışam ki. Qocalmamışsınız. Həşan ağa qardaş. Həmşə cavansız, Günel xanım. Allah sizə həmşə var eləsin. Həmşə cavansız siz. Amin, inşallah.
Böyük hörmətimiz var sizlere. Həmişə verilişlerinizə baxırıq. Şahik kardeş. Oh, yaxşıyam. Hoş gelmişsiniz. Sağ olun. Yorulma mısın? Yok yok. Hemşe bir de toylara gelirsin. Ne yorulma, bizim işimiz yeridir daha. Birinci horoz banla buradasın. Yok lan niye canım? Ne pişirsen bak bu nedir bu? Teşbi ayaktan da seni tutmak olmaz. Pilodu bu pilo. Yemeğimizin şahı. Pilodu. Bazı yerlerde deyirler ki bu yemek kişiler için, bu yemek arvatlar için. Daha burada da hele var bölgü. Var var. Kişilerinki ayrı, arvatlarınki ayrı. Kişiler hansı yemek pişirecek bu pişirilenlerden? Kişilerde birinci boş, bizde sığırda boş esas en birinci yemek. Sonra bığlama, dolma, kara dolma, lüle, tike. Bunlar kişilerin? Bunlar kişilerin. Yine kadınlara bozbaş, kara dolma, kebap, lüle, aş, hamsını. Bir de bunlar. Bunlar da arvatlarındı. Bir de arvatlarındı. Sağ ol. Merhaba, pul almışsınız? Yok. Bunu kim alacak? Nazim dayı yoksa her özününkü? Esas ahsakallar olabilir. Biz olan şagirdleriyiz. Nazim dayı alacak size verecek. Yani, verirse de sağ olsun vermese de. Öyle şey olur verirse de sağ olsun vermese de sağ olsun versin. Versin. Tezlenen ütülürsen burada. Sağ ol. En şirin sözüm banu, kurbana özüm banu, varlığım gözüm banu, şekerim gözüm banu. Yani tamaşaçılar bu da toyumuzun bozbaşı. Bak böyle geçey hazırlanır. Güzel bibim. Bu da bozbaş olacak. Canın dert görmez. Aşın karası. Bu da aş karasıdır. Böyle hazırlayır bibiler. Düyü değil, mirvari değil, mıncıqdı. Bana ter süzüller, geşenk.
Sizi görmək istəyirdik biz. Çox sağ olun, çox sağ olun. Həmişə mehriban olaq. Sağ ol, çox sağ ol. Allah sizdən razı olsun, çox sağ ol. Qız gözün göynəmir mi? Mən içəri girdim 2 dəqiqədə, gözüm göynüyür. Biz öyrəşmişik. Gözün dartır deyir, öyrəşmişik. Gözün göynüyür deyir. Sağ ol, çox sağ ol. Həmişə toyda. Günel xanım, çox sağ ol, çox sağ ol. Allah sizdən razı olsun. Çox sağ olun. Qızım, de görüm gəlinə özəl hədiyyən varmı? Hər hədiyyənin hamısını vermişəm. Qız toyunda. Evin tikisin. Gəlinin gözəli qaynanan əlində olur. O boyda igid verirsən, yenə deyir, ver, ver. Bu evin meşim hamısı oyundu. Yurdu da var özünün. Elə mi? Yurt da almışsınız. Maşallah, iki dənə də kartda oğlan, kartı da var, maaş da alır. Nə verəcəm dayı? Yəni işləyir, hə? Qanının maaş kartı, hə. Elədir. Kartı oğlan, yəni ki, maaş kartı var, iki kartı var. İki kartı var, hə. Həm veteran kartı, həm də ki, iş kartı. Yəni, heç ummayasan ki, Rəşad aldığından 5-dən 3-dən sənə versin. Yox. Hamısının öz ailəsində xərcləsin. Hə, xərcləsin. Yoxdur, Günel xanım. Özümüz maaş alırıq, hə, Allah bərəkət versin. Yaxşı, dolanırıq. Oğlanlardan heç ummadın ki, nə Heydərdən, nə Rəşaddan ummursan ki, 5-dən 3-dən maaşlandı bir şirini, ay ana ala, ay dedə ala, kontur pulu. Günel xanım, onlar hamısı maaşları mənə verirlər. Atalarında da. Valla, hamısı. Bir qəpiyin özlərinin ehtiyacını ödəmək üçün verirəm, söz yox. Hamısı, yəni mən alıram maaşlarını. Bəs evlənəndən sonra necə? Evlənəndən sonra qad özündədir. Yəni ayırmışam, oğluma iki mərtəbə etmişəm kətdə. Hə, o özündədir qardı. Bəli. Onda denən ki, dua edinən Heydərin kartını bu yaxınlarda vermirsən gözünə. Düz deyirsiniz. Buradan gəlinə nə ismarıcı eləyirsən, de. Allah xoşbəxt eləsin bala, hər ikisi balalarımı, ailə səadətlərin, nə bilim, Nə yaxşı günlər var onlardan görsünlər. Bu arzu dilək deyil, bir belə, nətər deyil, bir gəliş ya, qaynana gəliş. Evin tikisi, o gəlbsə qaynanalıq eləyəcək. Eləməz, eləməz. Nə mən o pis olmaram, nə də o məbis olmaz. Thank you.
Anam, anam, çeşdiniz əziyyəti mənə halal eləyin. Helal xoşun olsun. Helal xoşun olsun, balam. Allah bunları bizim üstümüzdən əskik eləməsin, bütün valideynləri. Ben şirin sözüm banu, kurbanam özüm banu, varlığım gözüm banu, şekerim kızım banu. Her vaxtın xeyir Azərbaycan, her vaxtın xeyir dünya Azərbaycanları, her vaxtın xeyir olsun, sevinir. Sponsorumuza təşəkkür məqamıdır. Belə ki, tamaşaçılar, bizim sponsorumuz bizim tarlanın cemləri. Mövsümü meyvələrdən yığılır, qəşəng yuyulur və stilizə olunmuş qablarda qablaşdırılaraq marketlərə təqdim olunur ki, bizim tarlanın cemlərini siz şəhərimizin marketlərindən ala bilərsiniz. Səhər yeməyimizin ayrılmaz parçasıdır. Dadlı, tamlı, ləzzətli. Gigiyenik şəraitdə stilizə olunmuş qablarda qablaşdırılan bizim tarlanın bax bu dadlı, ləzzətli, növbə-növ olan cemlərini mən istəyirəm ki, elə bizim sevimli sürücümüz Nizami dayıya hədiyə eləyim ki, nəvələri ilə çox gözəl dadlı tamlı yesin. Böyükdən kiçiyə hamının ağzının dadıdır. Bizim tarlanın cemləri. Sizə hədiyə. Çox sağ olun. Bizim tarlaya təşəkkür edirəm. Təşəkkürlər. Təşəkkürlər. Bizim tarla və bizim tarlanın cemləri. Hər vaxtın xeyir Azərbaycan. Hər vaxtın xeyir dünya Azərbaycanları. Hər vaxtın xeyir olsun, sevinir. İkisini də birdən qucaqla görüm, yetirmi? Mən fərq qoymuram. İkisi də mənim eynidir. Barına bas görüm. Belə ikisi də birdən... Qamzəlim, gəl yaxına. Necəsən? Mübarəkdir, gözü dolusu görsün, mənim bacım Aygün. Allah taala peşmançılıq verməsin, neynim necim eləməsin. Gözü dolusu görsün, mənim bacım Aygün. O gün olsun ki, burada xoşbaxtçılığı, gülər üzü olsun, mehriban olsunlar. Sən Allah ömür versin. Sənlə baxım. De görüm, gəlinim var yoxsa? Yox, gəlinim yoxdur, 12 yaşında oğlum var. İnşallah ki, o gün olsun ki, bax o 12 yaşlı oğlum böyüsün, boya başa çatsın. Onun için gəlin gətirəsən, ay gün də gəlsin, bir toy borcundan çıxsın. Gətirim çəkilişə. Amin. Allah köməyin olsun. Gözün aydın, gözəlim. Sağ ol. Çünki deyir ki, qonşunun evində, həyətində toydursa, deyir, qonşuda bir şey bizə də düşər, düzdür. Yəni, biçdiyindən də düşər, sevincindən də düşər. Gözü də olsun, görsün. Amin. Tamaşaçılar, bax bu toyda da 2-ci Qarabağ müharibəsinin döyüşçüləri Mir Kamil qardaşım və bir daha Azər qardaşım sizi xoş gördük. Xoş gördünüz, Zəcənə. Nətərsən? Çox sağ olun, siz yaxşı olun.
Yaxşı olasan. Azər, səni bir də xoş gəldik. Xoş gəldik. Bax, Azər, bayaqları ayaqüstü danışdıq. İndi istəyirəm ki, danışaq ki, mənim Azər qardaşımın yolu hardan başladı? Yəni, döyüş yolu hardan başladı? Hara qədər getdi? Necə oldu? Və könüllüdümü, yoxsa həqiqi hərbi xidmətdə idimmi? Necə? Həqiqi hərbi xidmətdə idim. Mən çağırmışdım. Füzulidə başladı döyüş yolumuz. Arxası Cəbrayıl, Şuşa. İç istiqamətdə döyüşdə olduq. Şuşaya kimi getdin çıxdın? Bəli, bəli. Şuşanın özündə də olmuşuq, bəli. Yəni, üç yer əsas yerimiz idi bizə, verilən. Yəni, canla başlandı orada qulluğumuz elədi. Allah canını sağ eləsin. Şuşaya kimi gedib çıxan mənim döyüşçü qardaşım, qorxmaz qardaşım var olasınız. Allah canınızı sağ eləsin. Çox sağ olun, siz də sağ olun. Allah köməyiniz olsun. Sağ olun. Hamınız fəxrimizsiniz. Mir Kamil qardaşım. Hansı ki mən bildiyimə görə də sən mənim Rəşad qardaşımın, yəni bəyimizin döyüşçü yoldaşısan. Bax, mənim Mir Kamil qardaşımın döyüş yolu hardan başladı? Hara kimi getdi? Necə oldu? Axıra kimi Rəşadla mı oldu? Məsələn, Rəşad yaralandı, yanındaydın mı? Nə təhər oldu? Füzulidə başladım. Mən hərbi hissədə bir dənə Rəşadı görmüşəm. Oradan sonra ayrılmışıq, başqa-başqa qrupları bölünmüşük. Füzulidə ayrıldı. Bizim Füzulidən başladı döyüş yolumuz. Yetir Qubadlı, Cəbrayıl, Xocavənddə orada yaralandım. Elə 8 noyabr. Sən qazimizsən. Bəli, ayağım. Sən də yaralandın. Bəli, başıma travma almışam. Kələbeyin travması almışsan. Ayağımdan da körgüllü. Xocavənddə yaralandım. Oradan da 8 noyabr Qazax rayon mərkəzi xəstəxanasında. Getdim orada. Qələbə günü yaralandı. Bəli, bəli. Allah canını sağ eləsin, keçmiş olsun. Çox sağ olun, Allah razı olsun. 26 döyüşə qatıldın və... Gecə Füzulidə gördük döyüşə. Getdik Qubadlı, Cəbrayıl, Xocavənddə yaralandım. Düşmən minamiyyat zərbəsindən. Oradan da Qazax rayon mərkəzi xəstəxanasına getdim, orada ayıldım. Keçmiş olsun, Allah canını sağ eləsin. Subaysan mı? Bəli, bəli. İnşallah ki, o bir söz var, deyir, toya qədər sağalar. İnşallah ki, Allah şəfanı versin, amin inşallah və toy qapısı olasın. Sən də, Azər də, yəni Rəşadın sağ eləsin, başınız olsun. Çox sağ olun, çox sağ olun. Subaylarsın olsun. Fəxr edirik hamınız. Çox sağ olun, Allah köməyiniz olsun. Qardaşın alnından öp qəşək. Hə. Bir qəşək dost kimi qucaqlaşın belə. Bərk, bərk, bərk. Hə. Görüm kim daha bərk sıxa bilər belə. Allah xoşbəxt eləsin. Mehribançılıq olsun əsas odur. Hə. Bir-birinin sözü bir-birinin boğazından keçsin. Nə deməyə də. Allah xoşbəxt eləsin. Amin inşallah. Mənə baxın, dedinmi ki, arvad tərəf çox gələndə hansı qaşı qaldırsan onlar az gələcək. Yox, yox. Gəlib görsən ki, qardaşın gildən çıxmır arvad tərəf. Sən özün qaşı qaldırasan mı? Bu qədər gəlmək olar? Yəni, orada ancaq mehribançılı yaradarım, baş keçsin. Amin inşallah, canımsan, amin inşallah. Sağ olun. Allah hamınızı xoşbəxt eləsin. Sağ olun, çox sağ olun, Allah razı olsun, sağ olun. Sağ olun, Allah kömək eləsin. Amin inşallah.
görsən ki, üç dənə gəlin təkliyir qızı gələcəkdə. Elə şey mən istəyirəm. Günəl xanım, bir şey də demək istəyirəm ki, o ürəyimdə qalmasın. Oğullara qulaq burması verərsənmi ki, arvadların qulağın burun. Gətirəcəyim gəlin, hə. Arxayın sanki, arvadın könlünə dəyməyəcək, elə? Dəyməz. Çünki biz könlünə dəyən adam olmamışıq, heç birimiz. Valla, hamı tanıyır bizi, yaxın ki, çəkilişdə də görəcəklər. Yaxın ki, hamı kənd özü də təsdiq eləyər ki, biz necə ailə olmuşuq. Mən sizə xoş gəldin deyirəm. Çox sağ olun, çox sağ olun. Bugün qonşum Rəşad bəyin, qazımızın qonşusuyam. Həyat mənim həyatımdır. Amma bizim ona baxmayaraq, aramız elə o zabur ömrü açıq olub. 30 ildir bu qonşum açıqdır. Hasar açıq olub. Açıq olub, tövbə. Onun anası da mənim 4 bacım var, biri də odur, 5-ci bacımdır. 30 ildir qonşu, 30 ildə bir dəfə nümunəsi narazı qaldığım an olmayıb. Tövbə, tövbə, and olsun Allaha. Bu Rəşad müəllimi də təbrik edirəm. Bax, belə mənim ürəyimdir bu, ürəyim, ürəyim. Siz xoş gəlmişsiniz bizim bu kəndə elə oqraya, həmişə belə toylara, məclislərə gələsiniz. Sağ ol, sağ ol. Mən özüm Zeynal Sığırlı video operatoram. Hə, həmişə belə. Mənim müəllim budur, Zeynal müəllim. Şirvan tanıyır. Mənim əmim nəvəsidir. Əmim, Şirvan. Azərbaycan demirəm, Şirvan donası. Şirvan donası. Əmim nəvəsidir. Mən bir gün burada oğlum Elnur operatör deyil. Ancaq mən bir əmi kimi onun toyunda qəhrəmandı. Çox sağ ol. Ay, ələ. Onun toyunda dedim, bu günləri mən ələyək verəcəm, qazanım. Görəyəm, istəyirəm. Çatana çatmayaram. Gəl. Allah xoşbəxt versin səni. Evimizdə İpək yolun qırağındadır. Sağ ol. Adımda cavab, nə vaxt gəlsin? Bu ev, bu həyat darvaza sənin üzrə taybada açıqdır, tövbə. Bu nəvəmin canı üçün. Gəl, təşəkkür. Mən bu... Bu nəvəmlə... İzraildə də olmuşam, İzraildə, Təl-Əviv şəhərində. Oradan da sizə salam göndəriblər. Gəl, sağ olun. Orada bu Bakıdan gidən yəhudilər var. Hə. Orxan dadır. Dedim mənə cavab, orada siz 2020-ci ildə bu rayonun Uzun Meşə kəndində çəkilişim, mən İzraildə baxmışam, Təl-Əviv şəhərində. Yəhudilərlə bir yerdə oturub baxmışam. Oradan da sağ ol, onlar da izləyəcəklər bizə bu kanalımızı. Çox sağ olun, minnətdaram sizə Günal xanım, sağ olun. Mən xanımı da çəkmişim, Yeganə xanım. Buradadır. Mən çəkmişim, o da göstərib bura. Çox sağ olun, Allah sizin zəhmətinizi, siz də halal öz zəhmətiniz, zəhmət çəkib gəlmişsiniz. Çox sağ olun, minnətdaram, subaylarınızın toyunu. Allah mübarək olsun. Herkes bir yana, sensə bir yana. Mənim həyatım eyli, Ali eyli eyli. Çalış ömür eyli, sensiz həyatım olur mənim qəfəsə. Ali eyli eyli, çalış
bütün valideyni, balalarını xeyrin gözünü aldın. Sen canımın cəmi yaradın, Məhəmməd ümmətinin Allah uzları gidin. Hər vaxtınız xeyir olsun, ay Sığır müəllim. Mən də sizləri salamlayıram. Günel bacımızla xoş gəlib. Gördüm, çox sevindim. Rəşad, Allah səni xoşbəxt eləsin. Mən söz vermişim, sözümün də üstündə dururam. Çünki bu Sığırlıda çörək yemişəm. Neçə illərdir burada biz çörək aparmışıq. Həmişə hörmətlə gəlib, hörmətlə gelmişik. Qurban olum sizlərə. Şirin sözüm banu, qurbanam özüm banu. Barılığım gözüm banu, şəkərim gözüm banu. Tamaşaçılar, siz Banu proqramına baxırsınız və biz gəldik Qız Qapısına. Hansı ki adətdəndir, Qız Qapısında qəşək doyunca, bax belə qol götürüb oynayarıq. Sonra da evə keçib gəlinimizi apararıq. Çək ki, cəmaatın başı rəqs eləməyə qarışıb, biz gələk gözəl gəlinimizlə tanış olaq. Gözəlim mənim, adı nə? Gülbəniz. Gülnar. Gülnar, hə, belə, nar çiçəyi, narın gülü, eləmi? Ay Allah, gözəlim, nə şirinimdir mənim, nə gözəlimdir, maşallah. Allah səni xoşbaxt eləsin, gülüm narım. Sağ ol. Nar çiçəyim, nar gülüm. Sağ ol. Maşallah, maşallah. İnşallah ki, qazi... Bunu belə eləyək. İnşallah ki, qazi qardaşımla xoşbəxt yaşayasın. Sağ olun. Qız, nətər oxşuyursunuz bir-birinə Rəşadına? Qovuq, da qovuq. Maşallah, maşallah. Deyir ki, ərlə arvadın torpağı bir yerdən götürülür. Gəlinim gözəl, qardaşım yaraşıqlı. Gəlin ocağa gəlir, eləmi? Qaynanan da gözəl, maşallah. Gözəl günün olsun. Allah səni xoşbəxt eləsin. Sağ ol, sağ ol. Deyirəm, sevdin mi qardaşımı? Çox mu? O da səni dəlilər kimi. Çünki dəliqanlıdır. Bir əz tamaşaçılar, biz Qız Qapısındayıq. Hansı ki, bəh-bəh, qaynananı bir alqışlayaq. Ay Allah, can. Dur yanında. Qız. Qız, nə qəşəng gəlinim var. Şipşirin, gözəl, maşallah. Maşallah günün olsun, Allah köməyin olsun. Sponsorumuza təşəkkür məqamıdır. Belə ki, tamaşaçılar, bizim sponsorumuz bizim tarlanın cemləri. Mövsümü meyvələrdən yığılır, qəşəng yuyulur və stilizə olunmuş qablarda qablaşdırılaraq marketlərə təqdim olunur ki, bizim tarlanın cemlərini siz şəhərimizin marketlərindən ala bilərsiniz. Mövsümü meyvələrdən yığılan
qəşək yuyulan, stilizə olunmuş qablarda qablaşdırılan bax bu bizim tarlanın növbə-növ olan gözəl cəmlərini mən istəyirəm ki, uzaq yollarımızı yaxın eləyən Ələsgər qardaşıma hədiyyə verim. Nəyə görə? Çünki ailəsi böyükdür, nəvəlidir, maşallah oğullu uşaqlıdır ki, hər səhər gözəl bax bu bizim tarlanın cəmlərindən dad eləyər, məni də yad eləyər. Bizim tarla cəmlərini təşəkkür edirəm. Sağ olsun. Təşəkkürlər. Hər vaxtın xeyir Azərbaycan, hər vaxtın sevgili Azərbaycanlar, hər vaxtın xeyir olsun sevgili Texnomart'da Ramazan kampaniyasına start verildi. İndi seçilmiş məhsulları ilkin ödənişsiz, faizsiz, komissiyasız 24 ayədək hissəli ödəniş şərtləri ilə əldə eləyə bilərsiniz. Kampaniya may ayının 5-də də keçərlidir. Üstəlik, nağd alışveriş zamanı sizi endirimlər də gözləyir. Fürsətdən yararlanmaq üçün tələsin. Əlaqə üçün Ulduz 3444 və ya texnomart.az saytına müraciət eləyə bilərsiniz. Texnomart, sənə sarı. Gəlinə, bax burada hələ ki cəmat yığılmayıb, bir xeyir duanı verəsən, bir belə çimdik götürəsən, bir deyəsən ki, nətər qaynana olacam, nətər mənə gəlin o. Allah xoşbəxt eləsin, Allah bəxtəvər eləsin. Yarayıb qarayandan olsunlar. Amin inşallah, tapşırığın yoxdur ki. Deyəndə, deyəndə mən qapıda görünəndə çay süfrədə hazır olsun. Eləyər yağın. Mən yuxudan duran kimi beçə yolunmuş olsun. Eləyər, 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 kənd qızı da eləyər. Qəşək, sonra qapıda inək də yoxdur ki, deyək sağasan. Var, inək. Sağdır, atsan mı inək? Sağır. Elə bak. Sağır. Mənə bax, sənə bu qədər iş qoyublar orada. Buy, sənə üçün o qədər iş yazıblar ki. Deyir, Gülnar gələdi, hamısını eləyəcək. Olar, eləyərəm. Deyirlər, işdən qorxan deyil. Eləyərəm. Sən nə deyir? Qaynanan deyir ki, Gülnara Rəşadı yanımda saxlayacam. Nə olacaq? Öbürlər canın götdü, qaçdı qaynananın əlindən. Allah səni xoşbaxt eləsin. Qız gülümsə. Gəlinimizin anası. Vay, sən anları görüb belə köyrəlirsən oradan. Ay Allah. Can, mən də deyirəm mənim balam niyə köyrəlir? Köyrəlmə. Gözün aydın olsun. Allah kömək eləsin. Allah xoşbaxt eləsin. Ağlama. Oğullar qurban olsun. Bəxtəvər olsun. Allah çənəsini cəsir. Çənəsini bir icidə ərə verirsən qızına. Çox sevinirəm Allah haqqı. Allah xoşbəxt eləsin. Həminin balası mənim üçün onun üçündür. Amin inşallah. Bax, qəşək qazi balamızı gedib düşmənin belini qırıb, vətənini helə qoruyan gör ailəsini necə qoruyacaq. Allah hamıya kömək olsun. Fəxr eləyirəm oyunu. Canım sağ ol. Bilirsən nə çox istəyir? Çox istəyirəm, daimdir. Aygün, bir Gülnar deyir, 5-6 ağzından tökülür. Allah haqqı, o da onları çox istəyir, Allah haqqı. Allah köməklər olsun hamıya. O kimdir? O yaraşıqlı kim? Qaynatan, babası. Ömrümüzün axsaqqalı. Axsaqqalı da bir xeyir duasını eşidək. Müşür Günel xanım. Həmişə kəndimizə gələsən, xeyirçə gələsən. Allah bütün balaları xoşbəxt eləsin. Oğullu qızlı olsun, orzulu bərəkətli olsun.
Qazılarımıza can sağlığı, şəhidlərimizə Allahdan rəhmət. Dəmir yumruq da yerində. Allah prezidentimiz ömür versin. Dəmir yumruq burada əlində. Xoş da gəlmişsiniz. Həmişə toya gələsiniz. Allah mənim nəvəmi də xoşbəxt eləsin. Oğullu qızlı olsunlar, uğurlu bərəkətli olsunlar. Qaynatasına, qaynanasına ləyəqli gəlin. Qazı qardaşımıza ən mehriban, ən şirin dil həyat yoldaşı. Amin. Mən nə deyim? Amin. Xoş gəlmişsiniz. Ən şirin sözüm Banu, qurbanam özüm Banu, varlığım gözüm Banu, şəkərim qızım Banu. Baba bizim başımızı qatdı, gör kim gəldi. Xəbər verirəm. Can, bizim igidimiz gəlsin, gəl dur yerində. Belə bax belə gülümüzü veririk. Amin inşallah. Ay sağ ol. Can. Kürəkən yanındadır da, nəvənin həyat yoldaşı. Biri sağ gözüm, biri sol gözüm. Hansın qəbul edilər, qəbul eləsinlər. Biri sağ gözüm, biri sol gözüm. Kişi gözlərini yum, gör hansına çox ışıq düşür. İkisi də məsin. İşıqlıdır. Fərəhdir. İşıqlıdır. Fərəhdir, işıqlıdır. Ürəyimdir, canımdır, ciyarımdır. Nə deyim? Mən bunları, nə deyim? Allah işlərinə valdır. Allah sizə. Nə kövrək qohumlarım var. Sağ ol, sağ ol. Allah hər işinizi bər xoşbəxt eləsin. Amin. Bütün balaları, bütün nə bilin davamçılarımızı Allah xoşbəxt eləsin. Amin. Mən kimi. Amin. Gəl. Bu da əmidir. Sizəm mən. Gəlinimizin əmisi. Bəli, bəli. Adın? Güman. Güman, nə qəşəng adın var ay Güman. Maşallah, qeyri-adi adlardandır. Həmişə Güman yeri olasan. Sağ ol, Allah sənə. Bax bu günləri qardaşının balası ailə qurur. Buyur, xeyir duanı ver görək. Allah onların işinə avan diləsin. Amin inşallah. Gözlə doyunca işıq yusur ortunda. O gün olsun, gələnli bu vaxtı. Uşaq körpə səs gəlsin. Amin. Evlisənmi? Bəli, bəli. İnşallah ki bax balandan görəsən bu gözəl günü. Bəli, bəli. Bəli, bəli. Sağ ol. Bəyə nə demək istəyirsən, əmisən? Bəyə çox şey. Bəyə deyəcəyik, elə. Çatsın. Hədəliyəkmi qıza bir söz desə? Yox, öz işlərdirlər. Öz işləridir. Can, gözün aydın olsun mənim qazi qardaşım. Çox sağ ol. Ailən həmişə bax belə axarlı baxarlı olsun. Mənim igid qardaşım. Çox sağ ol. Bəli, sənə qəşə yaraşır. Maşallah. Bir ağızdan deyim maşallah. Maşallah. Bir də. Maşallah. Canı. Hay Allah, gedək bir çox üzərik yandıraq. Ay Həsən ağa, bax indi nətərsən artıq gəlmişik qızımızı aparmağa. Allah xoşbəxt eləsin. Yarıb qaryandan olsunlar. Allah Taala uzun ömür, can sağlığı versin bala sizə. Günel xanım, bir daha sizə təşəkkür edirəm ki, siz
Bu da təmtaraqlı, yəni toy aparırsa. Allah köməyiniz olsun. Hamımızdan çox razıyam. Siz var olun ki, biz enerjini sizdən alırıq. Allah hamının balasını xoşbəxt eləsin bir daha. Sağ olun. Sağ olun. Baba da bir yaxına gəlsin. Hə, bayaq atüstü, ayaqüstü danışdıq. Hə, nəvəni aparırıq. Buyur, xeyir duanı ver. Görək nə deyirsən. Və bəyimizə də nə ismarıcın var denəni gələcək üçün. Allah mübarək eləsin, xoşbəxt olsunlar. Şükür Allaha, Rəşad balamız ondan körlərin çırağını söndürüb, öz çırağını yandırır bugün. Ermənilərin çırağını söndürüb, öz çırağını yandırır. Alqışlayıram bu. Allahın bu gününə çox şükür ki, bu günü gördük biz. Çünki onlar nişanlı idi. O əsgəriyə gedəndə, döyüşə gedəndə. Döyüşə gedəndə, 2-ci Qarabağ müharibəsinə gedəndə onlar nişanlı idi. İndi nələr çəkdi, o Allah bilir. Allahın bu gününə çox şükür. Allah mübarək eləsin. Boşa qarsınlar. Ürəklərində nə qədər arzu var, hamısına çatsın inşallah. Siz də xoş gəlmisiniz. Döyüşdən qabaq gözaltı eləmişsən qızımızı, nişanlanmışsan. Sən demək yar yolu gözləmişsən, döyüşçü yolu gözləmişsən. Ay canım. Şey bundan, bibidən soruşur. Bibidən. Allah xoşbəxt eləsin, yar yandan olsun. Hamının balası xoşbəxt olsun, mənim də nəvəm onun içində. Hamıya nəvə bala toy qismət olsun. O kişi kimdir? O mənim qudam. Qızımın, hani qızımı heç tapırmaq bastırıqda. Oradadır, Günay, gəl bura qızım. Gəl sən qudandır. Qudamdır, hə. Qızımın qaynatası. Sən mənə bir sual verdin ki, burada nəyə görəsən, ora gedmirsən. Bax, mən bu kişiyə arxayınam. Ki oyun, hə, elə bir qaynatası deyil, atasıdır. O, hər şey əvəz eləyir. Hə, ona görə mən oradaydım, qardaşımın yanındaydım. Can, həmişə mehriban olasınız, gözünüz aydın olsun. Allah köməyin olsun, sən də xoş gəlmişsin. Və babam? Mən də deməli, gəlinin, Muradın qardaşıyam, xoş gəlmişsin, bu nəsilin ağsaqqalıyam. Allah bu gəncləri var eləsin. Allah xoşbəxt eləsin, qoya başa çıxandan olsun, oğullu qızı olsunlar. Hər şeydən vacib onlara Allah həyatda gözəl neymət olan can sağlığı versin. Arzu eləyirəm ki, bir-birlərin başa düşdünlər. Bir-birlərin səhvini lazım olanda keçirdə bilsinlər. Yenə Allah onları xoşbaxt eləsin, boya başa çıxandan olsun, oğullu qızlı olsunlar. Bütün qovumu, əqrəbəmi, qardaşımı, daimin uşaqların ümumiyyətlə bizi bir nəsiləyik. Burada yad adam yoxdur. Hamısını təbrik edirəm. Allah sizdə xoş gəlmişsiniz. Allah canınızı var eləsin. Gələn ayaqlarınız, qədəmləriniz xoş olsun. Çox sağ olun, var olun. Öpürəm bala sizi. Çox sağ ol baba. Allah xoşbəxt eləsin sizi. Amin. Çox sağ olun. Var olun. Bütün ağsaqqallara da arzu eləyirik ki, Allah hər evi atalı, analı eləsin canım. Var olun. Yəni ağzınıza sağlıq, dilinizə sağlıq, ürəyinizə sağlıq. Hansı ki o gözəl ki dualar var. Bir daha deyirəm ki o dualar hər şeydən ötədir. Var olun. Allah heç bir evi ağsaqqalsız, ağbirçəksiz, atasız, anasız eləməsin. Şeydir. Allah onları bir dənə xoşbəxt eləsin, onlara belə yaxşı, sağlam can sağlığı versin. Bir-birin gələndə, gedəndə layaqlı gülər üzlə qarşılasın. Can deyib can eşitsinlər. Mal pul gəldi gedər şeydir. Biz müşoqlarla görmüşük. Amma hər şey... Torbalarla. Bəli. Mərbançılıq. O da mən
Qozaqarın. Gözəlin. Gözəlindir də. Fəyal. Döndərək ora. Allah xoşbəxtdir. Əvvəli xoş gəlmisən. Həmişə kəndimizə toya gələsən. Bir nəvəm var. Allah haqqını ismesin dərmək. Televizorun üzündən öpür ki, bağını gəldi. Bana durup yanında. Deyir ki, sabir, nene aşağı gitsin yüzünden öpeyim o. Uşak demir, uşağın boyuna yük var. Yok, derme, kapacağım. Öp de öp, he. Sen de öp, sen de öp, sen de öp. Öp de. Öp de. Öp de. Öp de. Allah kaynımın nevesi hoşbaxt eylesin. Amin inşallah. Allah Həsən ağan da öyünə həmişə toy kısmet eylesin. Allah bana sizi bəxtəvər eləsin, xoşbəxt eləsin, uğurlu qızlı olasın. Belə dədə ön öyündə həmişə toy olsun. Öbürü qardaşına sağ salamat gəlsin, gəlsin, beləsi gənə Həsən ağa toy eləsin. Ay Rəşad, gör nə qədər adamı sevindirirsən. Bax bu günləri sənin toyunda sevinirlər, düzdürmü? Sənin toyunda sevinirlər, o sevinç bax qocaların ömrünü uzadır. Və bu balacalar var, ha. Onlar da bir arpa boyda bir boy atırlar. Bax gör nə qədər sevincə səbəbsən sən. Mənim yaraşıqlı qardaşım. Ey orada mənə deyib gülürdün. Arvadın zəhmi bastı səni. Başı yeyə gülmürsən. Ay günah.